Qarabağ məsələsinin diplomatik yolla həlli mümkün deyil. Ermənistan baş naziri Nikol Paşinyan hazırki mərhələdə Qarabağ məsələsinin diplomatik həllinin olmadığını deyib. Bu barədə o Facebook hesabında canlı yayımda bildirib. Qarabağ probleminin ən azından indiki mərhələdə diplomatik həll yolu yoxdur və bu mərhələdən başlayaraq çox uzun müddətdə də diplomatik həll yolunun olmayacağını anlamalıyıq. Onun sözlərinə görə Ermənistan problemi qarşılıqlı kompromis əsasında həll etməyə hazır olduğunu bəyan edib. Bu o deməkdir ki, problemin həlli adı ilə tələblər səviyyəmizi azalda bilərik, amma qarşı tərəfdə buna razı olmalıdır. Lakin təcrübə göstərir ki, Ermənistan üçün məqbul olan hər şey artıq Azərbaycan üçün qəbul edilməzdir. Bu onu göstərir ki, heç olmasa bu mərhələdə diplomatik həll yolu haqqında danışmaq onsuz da mənasızdır deyə Paşinyan qeyd edib.